2019-cu ildə Saatlı rayonunun sosial-iqtisadi inkişafının yekunlarına və 2020-ci ildə qarşıda duran vəzifələr barədə hesabat yığıncağı keçirilib. Toplantı zamanı çıxış edən Saatlı rayon icra hakimiyyətinin başçısı Nazim İsmayılov qeyd edib ki, dövlət proqramı çərçivəsində rayonda keçən il xeyli işlər görülüb. Bildirilib ki, 2019-cu ildə istehsalçılar tərəfindən 13.741 hektar sahədə çiğit səpinə aparılıb və hər hektardan 30,42 sentiner olmaqla 41.813,26 ton pambıq tədarük edilib, 2020-ci ildə təsərrüfat ilində rayon üzrə 14.000 hektar sahədə pambıq əkilməsi nəzərdə tutulur. Həmçinin taxılçılıqda 2019-cu ilin məhsulu üçün 2018-ci ilin payızında 19.044 hektar sahədə buğda, 5.822 hektar sahədə isə arpa əkilib. Sahələrdən hər hektara 42,9 sentiner olmaqla 81.698,76 ton buğda, 36,2 sentiner olmaqla 21.075,64 ton arpa yığılıb. Həmçinin heyvandarlıq sahəsində olan inkişafdan bəhs edilib. Diqqətə çatdırılıb ki, diri çəkidə 7.051,4 ton ət, 41.870 ton süd, 194,5 ton yun və 14.106.000 ədəd yumurta istehsal edilib. Rayonun torpaqlarının su təminatının yaxşılaşdırılması üçün melorasiya və irrigasiya tədbirlərinin həyata keçirilməsi sahəsində 2019-cu ildə kollektor drenaj şəbəkəsində mexanizmlərlə suvarma kanallarında lildən təmizləmə işləri aparılıb, bir sıra nasos stansiyaları və hidrotexniki qurğular əsaslı təmir edilib. Bundan başqa, şəhər ərazisində aparılan quruculuq abadlıq işlərindən danışılıb. Qeyd edilib ki, 2019-cu ildə Saatlı şəhərinin 7 küçəsində ümumilikdə 34.797 kvadrat metr sahəyə asfalt çəkilib, 6 küçədə isə ümumilikdə 47.066 kvadrat metr sahəyə qum çınqıl qatı verilib. Rayonun enerji sisteminin dayanıqlılığını artırmaq üçün 2019-cu il ərzində dövlət proqramına uyğun olaraq ümumilikdə rayonun 1 şəhər və 18 kənd yaşayış məntəqəsində SIP kabel xətləri çəkilərək smart kart tipli sayğaclar quraşdırılıb. Rayonun qaz təminatının yaxşılaşdırılması ilə bağlı hazıra kimi rayonun 75% olmaqla 44 yaşayış məntəqəsindən 33-ü və 50 Sultanlı kənd ərazisində 230 evdən ibarət məcburi köçkün qəsəbəsi qazlaşdırılıb. Təhsil sahəsində isə görülən işlər zamanı rayonun Sarıcılar kənd tam orta məktəbinin binası əsaslı təmir olunub, şəhər 1 nömrəli ümumi orta məktəbinə modul tipli yeni məktəb tikilib. Toplantı zamanı digər görülən işlərdən bəhs edilib, qarşıda duran vəzifələr barədə qarşılıqlı fikir mübadiləsi aparılıb. Sonda rayonun bir qrup fəal sakini fəxri fərmanla təltif olunub. Elvin Qudrətov, Aydın Yavərzadə, Dünya TV.